Azərbaycanı amansız avtoritar rejim idarə edir və onun dəyişdirilməsi üçün demokratik qüvvələr vahid ideya və vahid komanda ətrafında birləşməlidir. Bugün Rattenin media mərkəzində ölkənin 15 siyasi partiyasının nümayəndələrinin iştirakı ilə keçirilən görüşdə səslənən əsas fikir bundan ibarət olub. Görüş iştirakçıları 2013-cü il prezident seçkiləri ərəfəsində demokratik atmosfer yaradılması, habelə seçki məcəlləsinə dəyişikliklər məsələlərini müzakirə ediblər. Aydınlar partiyasının rəhbəri Qulam Hüseyn Əlibəyli seçki qanunvericiliyinə islahatlarla bağlı təklifləri, o cümlədən parlamentə majoritar proporsional seçki sisteminin bərpa edilməsi təklifini təqdim edib. Əsas ideya isə seçki komissiyalarının formalaşdırılması prinsipinin dəyişdirilməsidir. Xüsusən bütün səviyyələrdə seçki komissiyalarının üzvlərinin seçkilərdə iştirak edən bütün siyasi partiyalar tərəfindən irəli sürülən namizədlər arasından püşk vasitəsilə seçilməsi təklif olunur. Liberal partiyanın icra komitəsinin sədri Əvəz Temirxanın fikrincə seçki komissiyaları son seçkilərdə 125 dairədən 61-dən çoxunda qeydiyyatdan keçmiş namizədləri olan partiyalar və ya partiya blokları tərəfindən formalaşdırılmalıdır. Açıq Cəmiyyət Partiyasının sədri Sülhəddin Əkbərin fikrincə ölkədə dəyişikliklərə yalnız demokratik qüvvələrin sıx birləşməsi və ciddi nizam-intizam sayəsində nail olmalılar. İttifaq yalnız dinc yolla Azərbaycanın demokratikləşməsi, azad dünya İnteqrasiya, qloballaşmaya fəal uyğunlaşma şüarı altında mübarizə aparmalıdır. Milli Birlik Partiyasının sədri Hacı Baba Əzimov demokratik qüvvələrin yeni formatının dəqiq məqsədləri olmalı olduğunu bildirib. Saxta seçkilər və yüksək səviyyəli korrupsiya əsasında hakimiyyəti qəsb etməsi ilə əlaqədar Prezident İlham Əliyevin istifa verməsi tələbi ətrafında birləşməyə təklif edib. O, həmçinin korrupsiya və insan hüquqlarının pozulması faktları ilə bağlı Əliyevə və digər yüksək vəzifəli məmurlara qarşı məhkəmə iddiaları qaldırmağı təklif edib. AXCP Ali Məclisinin rəhbəri Həsən Kərimov bildirib ki, onun partiyası demokratik seçkilərin təmin edilməsinə yönələn bütün addımları dəstəkləyir. Müzakirələrin yekunlarına görə demokratik qüvvələrin məşvərət məclisinin yaradılması ideyası təqdir edilib. Lakin qurumun təsis edilməsi haqqında yekun qərar partiyalarda müzakirələrdən sonra tarixi hələlik müəyyən edilməyən növbəti görüşdə qəbul ediləcək. Qeyd edək ki, görüşdə dünyəvi partiyanın Aydınlar, Açıq Cəmiyyət Vətəndaş Həmrəyliyi, Liberal, Demokrat, Ümid, AXCP, Azad Azərbaycan partiyalarının, Vahid Azərbaycan Milli Birlik Partiyasının, Azadlıq, Liberal, Demokrat, İslam, Demokrat, Böyük Azərbaycan partiyalarının, Milli Müstəqillik Partiyasının, Klassik Xalq Cəbhəsi Partiyasının nümayəndələri iştirak ediblər. Seçki qanunvericiliyinin dəyişilməsi ilə bağlı tədbirlər planı müzakirə olundu. Təklif etdiyi tədbirlər müzakirə olundu. Bu tədbirlər əsasən bir neçə istiqamət üzrə, xüsusən seçki komissiyalarının yeni formatda təşkili ilə bağlı məsələ idi. Nəzərdə tutulur ki, seçki komissiyaları seçkilərdə iştirak edən siyasi qüvvələr arasından, irəli sürülmüş namizədlər arasından püşkatma yolu ilə seçilsin. Və eyni zamanda seçki komissiyaları rəhbərliyi də, sədr, sədr müavini, katibi də püşkatma yolu ilə seçilməsi nəzərdə tutulur. Daha sonra səs vermənin elektron sisteminə keçilməsi, səslərin sayılmasının elektron qurğular vasitəsilə həyata keçirilməsi nəzərdə tutulur. Seçki şikayətlərinə baxılması prosedurlarının sadələşdirilməsi, xüsusən də vətəndaş cəmiyyəti institutlarının irəli sürdüyü müstəqil hüquqşünaslardan ibarət ayrıca şikayətə baxan instansiyanın, yəni apellyasiya instansiyasının yaradılması təklif olunur. Təkliflərimiz demokratik müxalifətin yaxın mərhələ üçün inteqrasiya perspektivlərindən bağlı idi. Və bugün Azərbaycan müxalifəti bilirsiniz, dağınıq vəziyyətdədir, resursları xeyli tükənibdir və seçki qabağı mühitin demokratikləşdirilməsi məqsədi ilə ölkədə azad və ədalətli seçkilərin keçirilməsi üçün, mühitin formalaşması üçün biz Azərbaycan müxalifətinin bir araya gəlməsin zəruri hesab edirik və bizim təkliflərimiz də əsasən bu istiqamətdə idi. Biz təklif edirik ki, müxalifətin vahid siyasi komandası formalaşdırılsın, vahid seçki qərargahı yaradılsın, eyni zamanda geri sayımlı iş planı seçki ilə bağlı tutulsun və iş qrafiki müəyyən olunsun və Azərbaycan cəmiyyətinə ciddi bir mesaj verilsin ki, Azərbaycan müxalifəti bir yerdədir, bir vahid siyasi komandası var, vahid qərargahı var və o seçkiyə vahid namizədlə gedəcəkdir. İndidən bu mesajı biz verməliyik.